Türkiye'de dükkan sahibi Osman Ay maraqlı addımı ilə medianın diqqətini çəkib. Ölkə TV Axşam Azəstinadən bildirir ki, Kocaeli'de yaşayan Osman fasilə etmədən 33 ildir oruç tutub. 53 yaşlı Osman Ay əvvəl 3 ay oruç tutub. Özünü sağlam hiss etdiyini gördükdən sonra isə dayanmadan oruç tutmağa başlayıb. 36 ildir dükkan işlədən Türkiyə vətəndaşı bu xüsusiyyətinə görə ətrafdakı insanların böyük marağına səbəb olub. Osman bəzi qonşularının ona dəstək olmaq üçün günlərlə oruç tutduğunu deyib. Samux rayon polis şöbəsinin vəzifəli şəxsi polis polkovnik leytenantı Famil Bağırov koronavirus səbəbindən vəfat edib. Ölkə TV xəbər verir ki, 1969-cu il təvəllüdlü Famil Bağırov bir müddət öncə xəstəliyə yoluxub və dünən qəfildən vəziyyəti ağırlaşaraq vəfat edib. Famil Bağırov Samux rayon polis şöbəsinin təşkilati analitik qrupunun baş inspektoru olub. Allah rəhmət eləsin.